Bugün sizlerle beraber VS, kafa VS yerindeki gizli yerler göstereceğim. Dostlar, öncelikle belə videolar xoşladınızsa video like atmayı, kanala abone olmayı unutmayın. Başka bir fikirleriniz varsa bunu da yorumlarda belirtin. Dostlar, əslində mən sizə əvvəldən söz vermişdim. Əslində bu təzə kanal, nətər söz vermişsiniz deyə fikirləşirsiniz. Mən sizə bunu baxın belə deyim ki, mənim kanalım silindi, yəni bağlandı. Hesabım da silindi, Free Fire. İndi təzə hesabla girmişəm. Bu hesabı düzəldərəm. Mən sizə göstərim. Burada trafiyaya gedirik. Dostlar, burada harita kodu, harita adı. Burada mən sizə yazmışım. Sadəcə kapı atacaqsınız və oda oluştura basırsınız. Şifre yerində də bunlardan nə istəyirsiniz yazın. Bir dakika. Dostlar, bu yere gəldikdə elə buradan canlayacağız. Belə buzu qoyuruq. Yanımızda da Clips Ayşə var. Ona da təşəkkür edirik. Bizə dəstək olduğu üçün. Bizə kömək elədiyi üçün. Onun da kanalına açıqlamaya qoyacağım. Onun da kanalına abunə olun. Dostlar, baxın, əgər yaxına qoysanız problem yoxdur indi dediyimdən. Əgər baxın belə qoysanız küncdən gələcək soxlanın və sonra buraya gəlin. Dostlar, istəyirsiniz baxın buradan gələcək dostlarınızı vura bilərsiniz və ya buradan çıxa bilərsiniz. Buradan çıxdıqdan sonra belə ətrafda gələcək pusuda dostlarınızı vura bilərsiniz. Və ya bilmədən belə gedərkən aşağıya düşsəniz başqa versiyalarda məncə bilərsiniz, buradan çıxmaq olmur. Ancaq bu versiyada isə belə alta düşmək olur. Məncə burası sizə tanışdır. Burada iki dənə yer olur. Bilməyənlər üçün deyirəm. Bir dənə burada, bir dənə də burada versiyalar var. Burada da versiyalar olubdur. Əgər istəyirsənizsə buranın da videosunu gələr, yorumlarda belirtin. Dostlar, bir də bu ətraflarda gəzmək üçün, buralara çıxmaq üçün düşünə bilərsiniz, amma çıxılmır. Sizə göstərim. Hər neysə, dostlar, baxın, burada ölüm alanı deyən yer var. Qabaq fotoğrafını elə bunun sayəsində elədik. Həmin o hesab, o silinən hesabdır. Onun haqqında da istərsəniz açıqlama verərəm. Hər neysə, dostlar, baxın, belə hoppanan kimi burada ölürük. Tamamıyla. Dostlar, indi biz yuxarıya çıxaq. İndi o birisi gizli alana keçək. Dostlar, bir də mən buradan sizə bir şey danışım. Dostlar, bu video mənimcə 6 dəqiqə olmalıdır. Məncə uzatma olmayacaq. Dostlar, əgər videoların daha uzun gəlməsini istərsinizsə, bunu yorumlarda belirtin. Keçən SNN kanalımın da o dəstəyini göstərsəniz sevinərəm. İndi videomuza davam edək. Dostlar, ikinci gizli yerimizə gəlmişik. Dostlar, buranın iki dənə çıxış yolu var. İndi mən sizə birincisini göstərəm. Dostlar, yanımızda Clips Ayşə var. Ona da təşəkkür edirik. Bizi burada tək qoymadığı üçün. Dostlar, onun da kanalına açıqlamaya qoyacağım. Onun kanalına abunə olmayı unutmayın. Dostlar, birinci baxın, belə gələcəyiz. Düşüb belə pusuda dostlarınızı vura bilərsiniz. Və ya buradan içəriyə də düşə bilərsiniz. Öncə buradan içəriyə düşəndə buradan çıxış yolu sadəcə dostunuz sizi vurmasıdır. Belə gələcəyiz, dostunuz sizi vurur və siz burada gələcəyiz, doğursunuz. Bu birinci girişimiz idi. İndi ikinci girişi göstərirəm. Dostlar, ikinci giriş yerdə baxın belədir. Biz bura buz qoyuruq və dostunuz və ya düşməniniz gəlib belə durub o üstünə hoppanırsınız. Mən indi vurum Ayşə Clips'i, çünki bizə sonradan lazım olacaq. Aha. Dostlar, burada bir dostunuzla və ya siz qarşı olduğu üçün düşmən deyirəm, yəni səhv algılamayın. Düşməniniz ola bilər, bilmirəm. Belə düşməninizi qoya bilər, ancaq mənim kimi tək də edə bilərsiniz. O təkdə belə olur. Buzdan gələcəyiz, belə qoyaraq hoppana hoppana çıxırsınız. İndi mən çıxamadım, çıxım, gəldim. Dostlar, mən bu katanayı turlayım. Hələ ehtiyac yoxdur. Dostlar, gəldim mən yenə bura. Bunu cəncəz belə qoyuruq və hoppanarıq, çıxırıq. Mən yenə çıxamadım. Əlim qolum yoxdur. Çıxım, gəlin. Dostlar, mən yenə gəldim bura. İnşallah üçüncü dəfə çolaqlığım tutmaz. Dostlar, mənə mesaj gəlir. Bunun üçün üzrü sayın. Şəxsən bu dəqiqə onu düzəldəmirik. Dostlar, mənim yenə çolaqlığım tutdu və mən yenə düşdüm. Mən yenə ora çıxım gəldim. Dostlar, mən yenə gəldim bura. Həmişəki kimi. Dostlar, neçənki çolaqlıqdan sonra təzədən gəldik. Qorxdum. Hər nəsə. Dostlar, mən bura biraz qabağa gələcəz, buzu qoyum. Aha. Bu səfər məncə çıxacağam, əminəm. Hə. Ay! Dostlar, gəlin. Dostlar, mən bir təhər bura çıxa bildim. Şükür, bu səfər çolaqlığım tutmadı. İnşallah indi də tutmaz. Bayaqdandır uğraşıram. Mən beləyəm, görən siz nə tərsiniz. Məncə siz məndən yaxşı olarsınız. Hər neysə. Biraz yuxarı. Aha. Dostlar, mənim yenə çolaqlığım tutdu. Qoyun indi Azca klip sağ olsun. Məni vursun. Mən indi şey tərəfdən yenə çıxım, gəlin. Dostlar, bir təhər buraya çıxdım. Biləm, bayaqdan uğraşıram, bəlkə bir dəqiqə. Hər nəsə, mən tez bura hoppanamadım. Dostlar, yenə bir təhər çıxdım, bu səfər çolaqlığım tutmadı. Dostlar, yenə bayaqki kimi, bayaq göstərdiyim kimi belə cəngəz çıxıb vura bilərsiniz və ya buradan cəngəz düşə bilərsiniz. Düşmədən də əvvəl, dostlar, belə cəngəz gəlib, baxın, belə də vura bilərsiniz. Bura düşəndə dostlar, bilirsiniz də, çıxmanın tək yolu, baxın, belədir. Belə vuraraq. Dostlar, bu da belə idi. İndi bir dəyər varsa bir dəyərinə keçək, yoxdursa indi bitirərik. Qoyun indi mən baxım. Dostlar, başqa gizli yox imiş, mən baxdım. Dostlar, video bu qədər idi. Videoyu bəyəndiyseniz like atmayı, kanala da abunə olmayı unutmayın. Klip sadəcə kanalına da abunə olun. Bu mənim ilk videom idi, yəni əslində 100-cü videom olmalı idi. Əvvəlki kanalıma baxanda, indi kanal silinibdir. Hər neysə, indi videonun sonundayıq. 3, 2, 1. Ceren'i.